Ağdaban faciəsindən 30 il ötür. 1992-ci ilin aprelin 7-sindən 8-sinə keçən gecə Ermənistan Silahlı Qüvvələri Kəlbəcərin 130 evdən ibarət Ağdaban kəndini tamamilə yandırıb. 779 dinç sakinə işgəncələr verilib, 67 nəfər qətli yetirilib, 8 qoca, 2 az yaşlı, 7 qadın diri-diri yandırılıb. 12 nəfərə ağır bədən xəsarəti yetirilib, 2 nəfərin taliyi haqqında isə indiyədək heç bir məlumat yoxdur. Ermənilərin Azərbaycanın mədəni irsinə qarşı törətdikləri vandalizm siyasətinin davamının daha bir təzahürü kimi şair Ağdabanlı Qurbanın və klasik aşıq şiirinin ustadlarından olan Dədə Şəmşirin əl yazmaları məhv edilib. Faciəyə ilk hüquqi siyasi qiymət verən milli lider Heydər Əliyev baş verənləri bəşəriyyətə qarşı törədilən ən böyük cinayət adlandırıb.